Forumun keçirilməsində məqsəd maliyyə maarifləndirilməsidir. Maliyyə investisiya vergilər sahəsində çalışan və bu sahəyə maraq göstərən geniş kütlənin maarifləndirilməsinə xidmət edir. Ümumiyyətlə, forumda maliyyə investisiya, maliyyə bazarları, kapital bazarlarının iştirakçıları, vergi və mühasibatlıq sahəsində çalışan geniş auditoriyanın iştirakı gözlənilir. Təşkilatçı komanda olaraq bu forumun keçirilməsinə böyük ehtiyacın olduğunu hiss etdik. Xaricdə bu formatda belə deyək, çoxlu sayda forumlar keçirilir, müxtəlif formatlarda. Bu forumlarda iştirak edib, müəyyən təcrübə qazandıqdan sonra Azərbaycanda da belə bir forumun təşkil edilməsinə qərar verdiyi təşkilatlı komanda olaraq. Düşünürük ki, bu forum vasitəsilə maliyyə maarifləndirilməsinin, maliyyə savadlığının artılması istiqamətində az da olsa öz töhfəmizi vermiş olacaq. Dəyərli mütəxəssislər, mən Aysel Cəbrayılova, Fil Agentliyinin rəhbəri hər birinizi onlayn olaraq salamlayıram. Bildiyiniz kimi, bu il 6 may tarixində Kempinski Oteldə ölkəmizin Maliyyə və İnvestisiya Forumu keçiriləcək. Forum gün boyunca davam edəcək. 3 panel üzrə 15 nəfər yerli mütəxəssisin təcrübəsini dinləyəcəksiniz. Panellər olaraq maliyyə bazarları və inkişaf perspektivləri, maliyyələşmə strategiyaları, vergi siyasəti və şəffaf hesabatlılıq üzrə siz yerli mütəxəssislərimizin dəyərli təcrübələrindən faydalanacaqsınız. Düşünürəm ki, hər birimiz üçün çox faydalı bir gün olacaq. Həmçinin ölkəmizdə maliyyə maariflənməsinə böyük dəstək olacaq. Hər birinizi dəvət edirəm. Gəlib iştirak edə bilərsiniz. Ötən ilin dekabr ayında ölkə başçısı tərəfindən təsdiqlənmiş iki mühüm sənəd olmuşdur ki, bunlardan birincisi maliyyə xidmətlərinin inkişafına dair strateji yol xəritəsidir. İkinci mühüm sənəd isə deməli, vergi məcəlləsinə son əlavə və dəyişikliklər olmuşdur. Maliyyə xidmətlərinin inkişafına dair strateji yol xəritəsində irəli gələn hədəflərdən biri olan maliyyə savadlığının inkişafına, artırılmasına xidmət edən mövzular müzakirə olunacaq. Bu istiqamətdə geniş təcrübəyə malik olan spikerlər vasitəsilə nəzəri və praktiki misallar müzakirə olunacaq. Düşünürəm ki, forum iştirakçıları nəzəri və praktiki biliklərini artırmaqla bərabər həm də maraqlı və təcrübəli insanlarla tanış olma imkanına da malik olacaqlar. Forumu 3 panelə bölmüşük. Birinci panel strateji yol xəritəsindən irəli gələn maliyyə bazarlarının inkişafı və perspektividir. İkinci panel maliyyələşmə strategiyaları adlanır. Üçüncü panel istiqaməti isə vergi siyasəti və hesabatlıq istiqamətidir ki, düşünürük ki, bu üç panel vasitəsilə biz forumun əsas mahiyyət və qayəsini forum iştirakçılarına çatdıra biləcəyik. Forumda vergi siyasəti və şəffaf hesabatlıqla bağlı toxunacağımız məsələlərdən danışacağam. Əsasən də bildiyiniz kimi son dövrlərdə vergi siyasətində və vergi qanunvericiliyində aparılan islahatlar biznes subyektlərini daha çox investisiya mühitinə inandırmışdır. Xüsusilə də Prezidentin 4 avqust 2016-cı sərəncamını qeyd etmək olar burada. Burada əsas nələrə toxunulmuşdur, bir daha qeyd eləyək. Yaşıl dəhliz sahəsi, şəffaf vergi ödəyicilərin xüsusi yanaşma, investisiya təşviqi ilə əlaqədar güzəştlərin verilməsi, istehsalat sahələrinə və bank sahəsinə verilmiş güzəştlər, Azərbaycan Respublikasının ərazisində istehsal edilən kənd təsərrüfatı mallarına, satışına bəzi güzəştlərin verilməsi, maliyyə əməliyyatlarında şəffaflığın daha da genişləndirilməsi, nəqsiz hesablaşmaların artması,
vergi hesabatlığında vergi hesabatlarının təkmilləşdirilməsi məsələlərinə forumda toxunulacaqdır. Adətən bu tipli qanunlar təcrübədə göstərir ki, biznes subyektlərinə çaşqınlıq yaradır. Amma bizim tərəfimizdən forumda olan yüksək səviyyəli olan ekspertlərimiz tərəfindən bu çaşqınlıqların aradan qaldırılması, daha çox maarifləndirmə, daha çox başa düşülən, daha çox müzakirə və ekspertlərlə daha yaxından müzakirə edilməsi üçün sizin hər birinizi bu foruma dəvət edirəm. Spikerlər əsasən dövlət, özəl sektor, müstəqil ekspertlər və beynəlxalq təcrübəyə malik olan xarici ekspertlərdən ibarət olacaq. Düşünürük ki, maliyyə və investisiya sahəsində geniş təcrübəyə malik olan insanların bir gün ərzində geniş auditoriyalar, diskussiyası və maraqlı mövzular ətrafında müzakirələr hamı üçün maraqlı olacaq. Bildiyiniz kimi, ölkəmizdə keçirilən bir neçə forumun təşkilatçısı və tərəfdaşı olmuşuq. Bu dəfə isə özümüzü tamam fərqli sahədə sınıyırıq. Maliyyə sahəsində. Çox çalışacağıq ki, məsuliyyətli vəzifəmizin üzərindən böyük peşəkarlıqla gələk. Fil agentliyi Maliyyə və İnvestisiya Forumunun konseptini və vizual işlərini görəcək. Demək olar ki, artıq hər şey hazırdır. İnanıram ki, çox bəyənəcəksiniz. Əsas istəyimiz isə forumun hamı üçün faydalı keçməsini təmin etməkdir. Forumda iştirak biletlədi. Biletləri əldə etmək üçün fif.az saytına və yaxud da Facebookda rəsmi səhifəmizə daxil ola bilərsiniz. Qeyd edim ki, Facebookda olan səhifəmizi izləməklə bundan sonra bilet satışı olacaq resurslarımızı da öyrənə bilərsiniz. Hər birinizi forumda gözləyirik. İştirakınız üçün öncədən sizə təşəkkür edirik. Dostlar, bilirsiniz ki, biz bundan daha öncə bir çox sahələrdə, fərqli sahələrdə forumlar təşkil etmişik və bu forumlardan əldə etdiyimiz təcrübə bizə bunu deməyə əsas verir ki, forumlarda iştirak əsas 4 vacib xüsusiyyətə görə çox vacibdir. Bunlardan biri və mən deyərdim ki, ən birincisi networking imkanıdır. Bəli, biz gəlin razılaşaq ki, il ərzində öz sahəmizdə çalışan menecerlərlə o qədər də aktiv, sıx görüşə bilmirik və məhz bu tip forumlar ona xidmət edir ki, biz bütöv bir gün ərzində həmin öz həmkarlarımızla mütəmadi həm əlaqədə oluruq, həm nahar fasilələrində, ümumi fasilələrdə bir-birimizlə əlaqədə oluruq, söhbət edirik, trendləri, dəyişiklikləri müzakirə edirik. Yəni, birinci əsas üstünlük və iştirak etmə səbəbi networking imkanıdır. Digər bir səbəb isə peşəkar mütəxəssislərlə görüş imkanıdır. Məhz indiki maliyyə forumunda da özünüz proqramdan gördüyünüz kimi çox böyük, yüksək səviyyəli mütəxəssislər iştirak edəcəklər, onlar öz bilik və təcrübələrini bölüşəcəklər və biz menecerlər olaraq onlarla görüşüb fikir mübadiləsi imkanı qazanmış olacaq. Digər bir səbəb trend və yeni dəyişikliklərdən agah olmaqdır. Bilirsiniz ki, nə qədər çox fikir varsa, bir o qədər daha çox bilgi və daha çox yenilik var və bizim forumlarımızda minimum 300 şirkət iştirak edir, təxminən 500-dən çox iştirakçı olur və onların hamısı bir yerdə və verilən suallar bizə həm trendləri öyrənməyə, həm də maliyyə sahəsində baş verən dəyişikliklərdən agah olmağa xidmət edəcəkdir. Və dördüncü ən vacib iştirak üçün səbəblərdən biri də budur ki, siz 6 may tarixində bütöv bir gün maliyyə və investisiya haqqında məlumatlarla tanış olacaqsınız. Proqramdan da məlum olduğu kimi bizim proqramımız saat 9-dan 18:00-a kimi davam edəcək və siz bütöv bir gün ərzində həm proseslərin içinə girəcəksiniz və günün maliyyə hadisəsini belə demək olarsa şahid olacaqsınız. Bildiyiniz kimi biz daha əvvəllər bir çox forum və tədbirlərdə media dəstəkçi kimi çıxış eləmişik. Artıq sevindirici haldır ki, may ayında keçiriləcək Maliyyə və İnvestisiya Forumunda təşkilatçı kimi çıxış edirik. Admedia olaraq biz təkcə təşkilatçı deyilik. Biz bu forum üçün xüsusi media planlama hazırlamışıq. Media plan əsasən 3 hissədən ibarətdir. Forum öncəsi, forum günü və forumdan sonrakı hissələrdən. Admedia olaraq forum öncəsi spikerlər haqqında və forumda baş verəcək hadisələr barədə informasiyanı kütləvi informasiya vasitələrində yerləşdirib
ictimaiyyətə mütəmadi olaraq açıqlama verəcəyik. Forum haqqında forum günü ən reytingli telekanallar, ən reytingli xəbər saytları və digər media qurumlarını dəvət edib ictimaiyyətə geniş informasiyaları çatdıracaq. Əlavə olaraq forum günü biz foruma hansısa bir səbəbdən gələ bilməyənlərə geniş, mütəmadi olaraq informasiyalar verəcəyik. Forum günü kütləvi informasiya vasitələrində yayımlanan fotolar və videolardan geniş şəkildə bir film hazırlanacaq. Təbii ki, bu forumdan sonrakı tarixdə sosial media və digər media qurumlarında bu film yayımlanacaq ki, həmin günün hadisəsi barədə ictimaiyyətdə geniş məlumat olsun. Bir sözlə, hər birinizi 6 may tarixində Maliyyə və İnvestisiya forumuna dəvət edirik. Gəlin, siz də günün maliyyə hadisəsinin canlı şahidi olun. Forumumuz özəl sahə ilə dövlət orqanları arasında əlaqələndirici, maarifləndirici bir platforma olacağına inanacaq. Bildiyiniz kimi, maliyyələşmə mənbələri axtaran təsərrüfat subyektləri həm də investisiya imkanları arayan təsərrüfat subyektləri ilə qarşılıqlı əlaqədə çalışmalıdırlar. Bu forumun format olaraq maliyyə və investisiya sahəsini əhatə edən ekspertləri bir araya gətirməkdə məqsəd sırf bu müzakirələrin daha maraqlı, daha ətraflı və daha faydalı olması üçün biz forumu bu şəkildə, bu formatda təşkil etmişik. Forumun adından gördüyünüz kimi bu maliyyə və investisiya forumudur. Təbii ki, ilk olaraq maliyyə və investisiya sahəsində çalışan mütəxəssislər üçün biz düşünürük ki, daha maraqlı ola bilər. Amma bu demək deyil ki, ancaq maliyyə mütəxəssisləri iştirak edə bilər. Bu maliyyə maarifləndirilməsinə, maliyyə savadlılığının artırılmasına istər marketoloqlarında, digər sahələrdə çalışan mütəxəssislərin də, şirkət direktorlarının, şirkət təsisçilərinin də ehtiyacı var. Bu elə bir sahədir ki, hər bir şirkətin uğurunun kökündə dayanır maliyyə və investisiya sahəsi. Ona görə də maliyyə və investisiya sahəsində çalışan menecerlər, o cümlədən yan sahələrdə çalışan mütəxəssislər iştirak edə bilərlər. İştirak da çox rahatdır, bilet vasitəsilə iştirak etmək mümkündür. Ümumiyyətlə, forum haqqında ətraflı məlumatlar bizim fif.az saytında və o cümlədən Facebook səhifəmiz olan FIF Azərbaycan Facebook səhifəsində yerləşdirilir. Siz də həmin səhifələri və saytı ziyarət etməklə ətraflı məlumat ala bilərsiniz. Qısa olaraq onu bildirim ki, siz çox möhtəşəm bir gün yaşayacaqsınız. Öncə də dediyim kimi, günün maliyyə hadisəsinin əsas iştirakçılarından birinə çevriləcəksiniz.